Paytaxtın Yasamal rayonunda yerleşen Vaqif Mustafazadə adına 2 nömrəli uşaq incəsənət məktəbi 1904-cü ildə inşa olunub. Bina 2020-ci ildə Heydər Əliyev fondu tərəfindən əsaslı təmir edilib. Məktəbdə müxtəlif musiqi alətlərinin ixtisasları üzrə otaqlar bütün əyani tədris vəsaitlə təmin olunub. Burada 385 şagird təhsil alır ki, onların da təlim tərbiyəsi ilə 78 müəllim məşğul olur. Binada kitabxana, konferans salı, səs yazma studiyası da fəaliyyət göstərir. Məktəbdə Vaqif Mustafazadə küçəsi yaradılıb. Dünya şöhrətli böyük caz ustası Vaqif Mustafazadə 1949-1956-cı illər ərzində fortepiano ixtisası üzrə burada təhsil alıb. Azərbaycanın xalq artistləri Arif Məlikov, Akşin Əlizadə, Oktay Düzgüqarov, Oktay Rəcəbov və başqa görkəmli musiqiçilər bu məktəbin yetirmələri olublar. Sonra dövlətimizin başçısı və birinci xanım Azərbaycan Dövlət İqtisad Universiteti, UNEK-in yeni inşa olunan 3 sahəli tədris korpusunun açılışında da iştirak etdilər. 2018-ci ildən inşasına başlanılan və müasir standartlara cavab verən yeni tədris binası köhnə tikilinin fasadı saxlanılmaqla inşa edilib. Müasir kampus standartlarına cavab verən modern memarlıq elementləri ilə zəngin olan yeni binada texniki və texnoloji ixtisaslar üzrə 3000 tələbə təhsil ala biləcək. Binada auditoriya, mühazirə, lingafon otaqları, ən müasir texnologiyalarla təchiz olunan laboratoriyalar, idman zalı, kitabxana, böyük və kiçik konferans zalları var. Burada təlim tədrisi yüksək səviyyədə aparmaq üçün hər tərəfli şərait yaradılıb.